Talıbov, Bakı Sağlamlıq Mərkəzinin kardioloji rehabilitasiya, tənəffüs rehabilitasiya şöbəsinin həkimi, kardioloq rehabilitolog. Hər bir xəstə keçirmiş koronavirusdan sonra ağciyərlərində ağır fibroz dəyişikliklər və yaxud iltihabi proseslərlə rastlaşmış olur. Bunun nəticəsi olaraq ən yüngül formada pasiyentlərdə tənəffüs çatınmazlığı invalidliyə gətirən fəsadlarla rastlaşmış olur və ağır formalarda, hətta ölümlə də bu nəticələnə bilər. Bizim mərkəzdə xüsusi metodlardan istifadə edərək, fiziki, aparat, rehabilitasiya metodlarından istifadə edərək, ürək-damar sisteminin və tənəffüs sisteminin qısa bir müddətdə tam bərpa edilməsinə nail olur. Metodun üstünlükləri qısa bir zamanda tam bərpa, dərmansız, təhlükəsiz olması və çox qısa vaxtlarda orqanizmin və pasiyentin tam sağalmasını gətirən metodikalardır. Kardioloji rehabilitasiya bir çox etaplardan ibarət olan bir metodikadır və kardioloji rehabilitasiya zamanı biz bir çox metodlardan istifadə edirik. Burada həm fiziki rehabilitasiya, həm xüsusi aparatlarla bərpa etmək, ürək-damar sistemini normal vəziyyətə gətirmək üçün müxtəlif spesialistlərin konsultasiyasından istifadə etmək, psixoloji rehabilitasiya, diyetoloqların köməyindən istifadə etmək ki, xəstənin çəkisini normaya gətirmək üçün və s. və s. Hal-hazırda ürək-damar xəstəlikləri keçirmiş xəstələr üçün bizim mərkəz ilk və yeganə bir mərkəzdir ki, hətta ki, belə bir metodiklardan biz istifadə edirik. Unikal metodlardan, aparatlı, fiziki bərpa metodlardan istifadə edərək xəstələrimizin tam bərpasına nail oluruq.